Təşəkkür edirəm, hörmətli xanım sədr, hörmətli millət vəkilləri, qonaqlar və media təmsilçiləri. Mən əlbəttə Milli Koordinatorun fəaliyyətinə öz münasibətini ifadə edəcəm. Ancaq ilk öncə, hörmətli xanım sədr, sizin vermiş olduğunuz bu gün məlumata qısa olaraq fikrimi bildirmək istərdim. Milli Məclisin bütövlükdə beynəlxalq münasibətlər sistemində kifayət qədər fəal rol oynaması və şəxsən Milli Məclisin sədri kimi sizin ən müxtəlif platformalarda çıxışlarınız, keçirmiş olduğunuz görüşlər, apardığınız müzakirələr, ölkə prezidenti, möhtərəm cənab prezidentin xarici siyasət konsepsiyasının tərkib hissəsi kimi ölkəmizə və onun beynəlxalq nüfuzuna ciddi töhfələr verməkdədir. Bu baxımdan sizə uğurlar arzulayıram və təbrik edirəm və buna görə də bir millət vəkili kimi öz təşəkkürümü, minnətdarlığımı bildirmək istəyirəm. Milli koordinatorla bağlı fikrimi təbii ki deməmişdən öncə həm də onu qeyd etməyə icazə verirəm ki, Daxilişlər Nazirliyinin bütövlükdə Azərbaycan dövlətçiliyində son müstəsna xidmətləri var. Azadlıq və müstəqillik illərində eyni zamanda dövlətçiliyimizin yaranması və möhkəmlənməsi prosesində Daxilişlər Nazirliyi çox böyük fədakarlıq nümayiş etdirmişdir. Xüsusilə olaraq, ərazi bütövlüyümüzün və suverenliyimizin təmin edilməsində Azərbaycanda separatçı xunta rejiminin tamamilə darmadan edilib, onun nəticə ağır nəticələrdən qaldırılmasında Daxilişlər Nazirliyi sözün həqiqi mənasında öz yüksək peşəkarlıq fəaliyyətini qurmuş və bugün də davam etdirməkdədir. Koordinatorun fəaliyyəti əlbəttə olduqca təqdirə layiqdir. Əvvəlki illərdə olduğu kimi 2023-cü ildə də Milli Koordinator öz fəaliyyətini yüksək peşəkarlıq səviyyəsində qura bilmişdir. Bu məsələ ilə bağlı deyildiyi kimi bir neçə gün öncə iki komitənin bircə yığıncağı keçirildi. Biz orada iştirak etdik, lazımi fikirlərimizi söylədik. Həm də xüsusilə qeyd etmək istəyərdim ki, həmin müzakirələrdə bilavasitə insan alveri ilə məşğul olan qeyri-hökumət təşkilatları da kifayət qədər fəal iştirak etdilər, müzakirələrdə öz fikirlərini söylədilər. Düşünürəm ki, bu cür müzakirələrin özü də elə Milli Koordinatorun fəaliyyətinin tərkib hissəsi kimi qiymətləndirilməlidir və sözsüz ki, özünün müsbət nəticəsini verəcəkdir. Həm Şeyfullah müəllimin bugün təqdimatında, həm də koordinatorun vermiş olduğu həmin rəsmi məlumatla tanış olanda bəlli olur ki, koordinator, milli koordinator özünün fəaliyyətini üç istiqamətdə qurmuşdur. Birincisi, mariflənmə, profilaktik iş. Bu, əvvəlki illərlə müqayisədə daha da genişlənmiş və əlbəttə yeri gəlmişdən demək istəyərdim ki, bunu daha da miqyasını artırmaq üçün çox yaxşı olardı ki, cəmiyyətin bütün istiqamətlərinə, bütün deməli, platformalarında bu mariflənmə işi gücləndirilsin. Ayrı-ayrı bununla bağlı çıxışlar hazırlanılıb telekanal, deməli, televiziyalarda verilsin, internet resurslarından istifadə edək geniş yayılsın. İkinci, Milli Koordinator ölkəmizdə fəaliyyət göstərən müvafiq qurumlarla, eyni zamanda beynəlxalq təşkilatlarla öz işini üzr istəyirəm, yüksək səviyyədə qura bilmişdir və bu ənənə artıq getdikcə daha peşəkar şəkil almaqdadır. Üçüncü isə təbii ki, Daxilişlər Naziri və Milli Koordinator öz fəaliyyətində kifayət qədər cinayətin eybəcər və ağır forması olan bu insan alverinə qarşı öz prinsipallığını bir daha nümayiş etdirilmiş və lazımi cinayət təqiblərini həyata keçirmişdir. Onların fəaliyyətini müsbət qiymətləndirirəm və gələcək fəaliyyətlərinə uğurlar diləyirəm. Çox sağ olun.